Salam YouTube, Grafon Online'ı. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Videonu izlədiyiniz vaxt ərzində ekranın sağ yuxarı küncündə bu işarəyə daxil olmaqla bizim səs vermələrimizdə iştirak edə bilərsiniz. Getdik. Hamının yadındadır ki, Samsung şirkətinin Exynos prosesorları hansı vəziyyətdədir? Enerji effektivliyi, istehsal gücünə görə bu prosesorlar əcdahaların istənilən konfigurasiyasına ucuzdur. Samsung'un Cənubi Koreya bazarında S20 smartfonlarında bu prosesorlardan imtina etməsi, prosesorların növələri bölmələrinin işdən azad edilməsi, ARM lisensiyalı əsasında işləməyə başlaması artıq ilk nəticələrini göstərməyə başlayır. Əlbəttə ki, biz 5 nanometrli struktur əsasında hazırlanmış yeni tip Exynos prosesorlarını payıza yaxın Samsung Note 20 smartfonlarında görə biləcəyik. Lakin insiderlərin verdiyi məlumatı görə Samsung artıq yeni növ Exynos prosesorlarının istehsalı üçün kənar şirkətlərdən sifarişlərin qəbuluna başlayıb. Məsələ bundadır ki, ola bilsin Google şirkəti özünün Pixel 5 smartfonları üçün əsaslı düzəliş olunmuş Exynoslar sifariş etsin. Əvvəlki 865-ci Drakonda olan Pixel 4-lər özlərinin yüksək qiymətləri ilə bazarda rəqabətdə davamlı olmadı. 765-ci Drakon isə Pixel 4-ün tam potensial imkanlarına uyğun olmaması Google-u yeni yollar axtarmağa vadar edir. Elə buna görə də özlərinin 5 nanometrlik 3 klasterli prosesorlarını istehsal etməyə qərara gəldilər. Söhbətin flagmanlar üçün getdiyini nəzərə almaq lazımdır. Bu yeni nəsil Exynoslarda hələ anons olunmamış 2 ədəd güclü Cortex A78, 2 ədəd Cortex A76, 4 az enerjili A55 və yeni arxitekturalı video gücləndirici Mali MP2 GPU-dan istifadə olunacaq. Bunun 865-ci Drakona alternativ olmasını düşünmək düz olmazdı. Hətta demək olar ki, orta istehsal gücündə olan prosesorlarla rəqabət aparmasından söhbət gedə bilər. Ay Samsung, mənim bir sualım ortaya çıxır. Niyə video gücləndirici Adreno yox, məhz Mali? Google yəqin ki, bu tip prosesorları yeni nəsil Chromebook notebooklarında istifadə edəcək. Görək də bu yeniliklərlə Samsung prosesor bazarında nə əldə edəcək? Daha bir məlumat ondan ibarətdir ki, Facebook da bu yeni nəsilin Exynos prosesorları ilə maraqlanır. Bu nə tendensiyadır görəsən? Bazarda mənasız cihazlar çıxarırsan və sənin müştərilərin artır. Yəqin Samsung bunu artıq anlayıb. Buna əvvəldən Samsung anlasaydı, dünyanın Qualcomm monopoliyası ilə üzbəyüz qoymazdı. Samsung yeni formatda True Wireless Garnitur, Bluetooth qulaqçıqlar istehsalına başlayacaq. Bu garniturların kod adı isə Lobya'dır. Bəli, bəli, düz eşitdiniz. Məhz Lobya. Bu adda təcrübəli heç nə yoxdur. Xarici görünüşündə bu qulaqçıqlar Lobya dənələrini xatırladır. Görəsən, bu form faktorda olan qulaqçıqlar qulaq yuvalarında necə dayanacaq? Yəqin Samsung bu qərara Apple kimi mühəndislərinin illərlə araşdırmaları, milyonlarla qulaqlarını skan edib mükəmməl forma tapma nəticəsində gəlib. Amma öz aramızda bu lobyalar qulaqdan əlil insanların eşitmə cihazlarına bənziyir. Bəlkə də indiki quyruğu bayırda olan qarniturlardan daha futuristik və rahat olacaq. Nə bilmək olar? Bizə qalır ancaq bu qarniturların satışını gözləmək. Bax, bu zaman deyə bilərik ki, mən lobya istifadə edirəm. Hələ də iPhone 12-nin təqdimatına çox vaxt qalmasına baxmayaraq, sosial şəbəkələrdə artıq bu telefon haqqında çoxlu informasiya sızıntıları var. Diqqət! Budur, daha bir info. iPhone 12 Pro Max. Burada əsas diqqəti çəkən iPhone-un iOS 14 əməliyyat sistemi ilə işləməsidir. Gördüyünüz kimi, dizaynda gözə çarpacaq yeniliklər var. Yeni widgetlər dizaynı diqqəti cəlb edir. Bir də monoqaş. Məncə bu il Apple şirkətinin monoqaşdan imtina edəcəyini düşünmək sadəlövhlü olardır. Çünki monoqaş yeni nəsil iPhone-ların ən fərqləndirən cəhətidir. Və bütün alma sevərlər də monoqaşı çox sevir. Lakin iPhone 12-də bu qaşın ölçüləri xeyli kiçiləcək. Gördüyünüz iPhone 12 Pro Max-dır. Ekran ölçüləri 6.7 düyüm olsa da, digər ölçüləri dəyişməz qalacaq. Kameralar isə deyəsən əvvəl kimi olacaq. Yəni kameraların icazələri dəyişməz qalacaq. Apple şirkətinin iPad Pro 2020-də istifadə etdiyi lidar texnologiyasını iPhone 12-də də istifadə edəcəyi nəzərdə tutulur. Lidar, fəzada obyektlərin dərinliyini ölçmək üçün istifadə olunan optik cihazdır. Bunlar hələ sosial şəbəkələrdə yayılmış info sızıntılardır. Bizə Apple-ın WWDC 2020 Developer Konferansını gözləmək qalır. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.